Azərbaycan Gənclər Fondu və könüllü təşkilatları ittifaqının təşkilatçılığı ilə gənclərin Şura'ya səfəri təşkil olunub. Səfərin məqsədi könüllü təşkilatlarının nümayəndələrini Ermənistan tərəfindən işğal dövründə törədilmiş dağıntı və vandalizmin nəticələri, hazırki vəziyyət, görülən abadlıq quruculuq işləri ilə tanış etməkdir. Səfər zamanı 50-dən çox təşkilat nümayəndəsi, cıdır düzü, yuxarı və aşağı göy fərağa məscidləri, qala divarları, Gəncə qapısı, Natəvan, Bülbül və Üzeyir Hacıbəylinin güllələnmiş heykəlləri, Ermənlər tərəfindən 30 ilə yaxın müddət ərzində vəhşicəsinə dağıdılmış digər mədəniyyət abidələri, inzibati və yaşayış binalarını ziyarət ediblər. İşğaldan azad olmuş torpaqlardayıq. Zəfər yolu ilə gəldiyimiz boyunca daima qürurla izləmişik bunu. Azərbaycanın igid oğulları ilə fəxr edirik. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Qazilərimizə şəfa diləyirik ki, bizə bu xoşbaxtlığı yaşatdılar. Şuşa mənim üçün uşaqlıqdan bəri həmişə xəyalən olub. Yəni ümid eləsək də ki, bura gələcəyəm, amma ə, xəyal olub. Nağıllar kimi gəlib bizə. Bu gün Şuşaya gəldik. Həqiqətən də çox qürur verici bir ə, hadis oldu mənim üçün. Ə, mən atam da burada həmişə şəkil çəkdirəndə 1986-cı ildə 10 20 yaşı var idi. İndi mən gəlmişəm bura və mənim də indi hal-hazırda 22 yaşım var və həmin şəkildə gətirmişəm özümdən. Həqiqətən də çox qürurlanıram və bu qürurumu da borçluyam şəhidlərimizə, qazilərimizə, hərbiçilərimizə, ali başkomandanımıza. Şad olmaq həqiqətən böyük qürur hissi verir insana. Yəni dünən mənə desəydilər ki, Şuşaya gedəcəyik. Bunu təsəvvür belə eləmək olmazdı. Amma hal-hazırda burdayıq. Burada olmamızı əlbəttə ki Bizim əsgərlərimizə və burada şəhid düşən əsgərlərimizə borcluyuq. Onlar üçün həqiqətən insan möhtəşəm qürur hissi keçirir və həm burdayı xüsusilə onların sayəsində burdayıq. Hər şeyə görə təşəkkür edirik onlara. Nə qədər təşəkkür eləsək, yenə də azdır.